Azərbaycan karateçilərinin Avstriyanın Linz şəhərində keçirilən dünya çempionatında qazandıqları uğurlu nəticələrlə bağlı Gənclər və İdman Nazirliyində mətbuat konferansı keçirilib. Konferansda Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov, Azərbaycan Milli Karate Federasiyasının prezidenti Yaşar Bəşirov, mundialı mükafatçıları və digərləri iştirak ediblər. Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov ölkəmizdə idmana göstərilən dövlət qayğısından danışıb, karateçilərimizin qazandığı nailiyyətləri yüksək qiymətləndirib, idmanın bu növünün Olimpiya oyunlarının proqramına daxil edilməsini uğurlu addım kimi dəyərləndirib. Nazir müavini karateçilərimizdən 4-cü İslam həmrəliyi oyunları və Olimpiya oyunlarında da yüksək nəticələr gözlədiklərini vurğulayıb. Azərbaycan Milli Karate Federasiyasının prezidenti Yaşar Bəşirov isə Rafael Ağayevin dünya karatesinde yeni tarix yazdığını bildirib. Vurğulayıb ki, karateçimizin 5 qat dünya çempionu olması böyük fəxirdir. İndiyə dək 4 dəfədən çox heç kim bu nailiyyətə imza atmamışdı. Rafael Ağayev isə rekorda imza atıb. Rafael Ağayev kazanılan qələbələrin bütün Azərbaycanın uğuru olduğunu bildirib. O, Tokyo Olimpiadasında da uğur kazanacağına əminliyini ifadə edib. Tədbirdə qeyd olunub ki, idmançılarımız 118 ölkədən 1025 iştirakçının qatıldığı karate üzrə 24-cü dünya çempionatını 5-ci Avropa ölkələri arasında isə 2-ci yerdə başa vurublar. Komanda yarışlarının birinci mükafatı uğrunda Fransa idmançıları ilə mübarizə aparan Azərbaycan millisi təəssüf ki, hakim haqsızlığı üzündən 4-cü yerlə kifayətlənib. Yarışın təntənəli bağlanış mərasimində çıxış edən Dünya Karate Federasiyasının prezidenti Antoni Espino şəxsən Rafael Ağayevə və dünyanın daha 5 ən titullu karateçisinə karatenin ən yaxşıları üçün ayrılan hədiyələri təqdim edib. Jalə Bayramlı, Elgün Vidadi oğlu, Cəlil Rəcəbli, Səs TV.